Salam, hər vaxtınız xeyirli olsun. Fabellik komandası. Bildiyimiz kimi Fabellikdə bəzi xoşbəxt məsələlərin hesabına Azərbaycanda 9 manat, Gürcüstəndə də 11 lari pul mükafatı yüklənir. Bunu hardan baxa bilərsiniz? Şəbəkənizə, strukturunuza. Və bunun haqqında hazırladığım videomu sizə təqdim edirəm. Deməli, biz buna Chrome browser vasitəsilə daxil oluruq Fabellikdə şəxsi kabinetimizə. Kod parolumuzu təbii ki yazırıq və daxil oluruq şəxsi kabinetimizə. Şəxsi kabinetə daxil olduqdan sonra, baxın, yuxarıda belə bir adam işarəsi vururuq buna və bizə lazımdır hesabatlar bölməsi, açotu bölməsi. Açotu bölməsinə daxil oluruq. Daxil olduqdan sonra açotu po marketingu, marketing hesabatları, bax, bölməsi daxil oluruq bura. Burada daxil olduqdan sonra bizə lazımdır, deməli, tekuşi pakazateli bölməsi. Cari göstəricilər, yəni, bax, bu. Cari göstəricilər bölməsinə daxil oluruq. Və biz burada, baxın, deməli, bizə lazımdır ki, aktiv olmayan məsləhətçilər də işarəliyik ki, yəni, bizim üçün hesabatlar tam görsənsin. Bax, burada qalçıqa qoyuruq, bax, burada. Yəni, üçü də qalçıqalanır və baxış düyməsinə vururuq. Bax, bizim üçün strukturumuzun bu cür, bax, belə şəbəkəmizin siyahısı açılır bizim üçün. Və bizə yuxarıda, baxın, burada göstərilib, burada var səhifəni vərəkləmək. Səhifənin ikincisinə keçid alırıq. Baxın, burada görsənir. Deməli, Azərbaycanda yaşayan məsləhətçilər 9 manat, Gürcüstanda yaşayan məsləhətçilər isə 11 lari pul mükafatı əldə ediblər. Və burada sarı göstəricilər nə deməkdir? Bu da o deməkdir ki, deməli, bu pul mükafatını necə istifadə eləmək olar? Pul mükafatını istifadə eləmək üçün Azərbaycanda yaşayan məsələsə 45 manat 99 qəpik katalog qiymətini sifariş yerləşdirirlər, 20% indirim və 9 manat da çıxır, yerdə qalan pulun ödənişini eləyirlər. Yəni, bu pul mükafatından belə yararlanırlar. Deməli, bu nədir? Sarı işarə. Sarı işarə o deməkdir ki, aktiv olmayan məsləhətçilərə Beauty Kafe seriyasından gel duş və əl kremi hədiyə olunubdur. Bunları da vurmaqdan ötürü 38 manat katalog qiymətini sifariş yerləşdiririk. Və həmin məsləhətçilərə yəni bu hədiyəni götürmək mümkün olur. Qırmızı işarə nə deməkdir? Qırmızı işarə like 2. Like 2 o deməkdir ki, məsləhətçi 2 dəfə like Fabellik aksiyasının şərtlərini yerinə yetiribdir. Onun 70% kuponu var artıq və o 70% kuponundan yararlana bilər. Təbii ki, 30 manat minimal sifariş yerləşdirdikdən sonra. Və bir də olur like 1. Like 1 də o deməkdir ki, məsləhətçi bir dəfə də minimal sifariş yerləşdirməlidir ki, növbəti dəfə like Fabellik kuponundan, yəni 70% kuponundan yararlana bilsin. Bax, bizim strukturumuzun hamısının hesabatı, bax, bu bölmədə, yəni tekuşi pakazateli bölməsində siz məsləhətçiləriniz haqqında bir də onların adlarına daxil olmaq bir-bir vacib deyil. Yəni, sizin işinizi asanlaşdırmaqdan ötürü hesabatlar bölməsində şəbəkənizin hesabatını, bax, yuxarıdan belə vərəkliyə-vərəkliyə baxa bilərsiniz. Hər kəsə uğurlar və xeyirli alışverişlər arzulayıram.